Hörmətli Azmil Avto izləyiciləri, dəyərli müştərimiz Kamran bəyin sifariş etdiyi Changan Yunivei IDD tam full versiya hal-hazırda salonumuzun qonağıdır. Avtomobili direkt zavoddan göndəriblər, gələndə şarjı yox idi. İndi şarja qoymuşuq. Hal-hazırda 12 kilometrdədir. Qət təzədir. Gördüyünüz kimi burada fast şarjla da təhsil olunub. Avtomobil çox yeni Vupska'dır. 2023 8. ayın 13'ü istehsal. Xeyirli olsun Kamran Bey'ə. Siz de Çin'den en sərfəli qiymetle avtomobil sifariş etmek istəyirsinizsə, buyurub Azmil Avto'ya və yaxud da ki Babək prospektində yerləşən elektromobil salonumuza müraciət edə bilərsiniz. Sağ olun, salamat qalın.